Axşamınız xeyir olsun, əziz və dəyərli qonaqlarımız. Hər bizə salamlayır bu gözəl möhtəşəm sarayda. Nə gözəl gündür bu gün, bu gözəl günümüzdə Arif bəy və Miryana xanımın toy günü münasibətə yığışmışıq. Bəli, monitorlardan izlədiyimiz kimi bir neçə dəqiqədən sonra bəyimiz, gəlimiz bu gözəl möhtəşəm zalımıza daxil olacaq. Qonaqlarımızdan cam xahişim olacaq. Bəyimiz, gəlimiz bu gözəl möhtəşəm zalımıza daxil olarkən gürültülü alqışlarla qarşılayaq. Təbii ki, qonaqlarımız, gözlədiyimiz an gəldi çatdı. Zalımıza daxil olur. Arif bəy və Reyana xanım, bir qrupla alqışlar gəlsin öz qonaqlarımız. Sizlərin qrupla alqışlarıyla qarşılayaq bəyimizi, qənimizi. Allah xoşbəxt edəsin, valideynlərinə göz aydınlığı verir. İnşallah bu gözəl günlərdən subaylara qismət olsun dedi. Bəli, Mirana Şadlıq Saranın personal tərəfdən hazırlanmış Şirini rəmz olan şərbət şahadəsi söcəyik. Əmlər, biblər, xalar, hər biriz buyurun şərbət şahadəsinə. Bəli, əmlər, biblər, xalar, hər biriz buyurun şərbət şahadəsinə. Bu gözəl günümüzü lentə alın operator qardaşlarımıza özlərinin təşəkkürümüzü bildirik. Allah bəyimizi, gəlimizi xoşbəxt edəsin. İnşallah bu gözəl günlərdən subaylara qismət olsun. Qutlu alqışlar gəlsin əziz qonaqlarımız, bəyimizin, qəlbimizin şərəfinə. Ay, bravo, əl çalan əlləriniz, qollarınız var olsun. Növbəti gürültülü alqışlarımız gəlsin əziz qonaqlarımız, çox xahiş edirəm sizlərdən. Ay, bravo, əl çalan əlləriniz, qollarınız var olsun. Qonaqlarımızdan jaylə, məyləş öz masalarımıza. Bəyimizə, qəlimizə həsr olunmuş lirik musiqimiz səslənəcək. Bəyimiz, qəlimimiz lirik musiqi sədalar altında. Meydanımızda rəqs edəcək. Çox xahiş edirəm əziz qonaqlarımız, əyləş öz masalarımıza. Bəli, gəlsin lirik musiqimizə qatılmışsan.
benim nefesim. Yanında kalbim tir tir esir. Bir gün olmaram demesin. Varlığı dünyamı bezesin. O benim güneşim. O benim tek yıldızımdı. Ben onun yarı. Seninle yol uzundu. Ömrümün ilk baharı. Ben senin hayatın olum. Sen benim ol kanadım. O benim alın yazım. O benim başımın tacı. Ay telli kadın. Adının sol yanında var benim soyadım. Yufudan her seher öpene yolu uyadım. Dünyanı gözlerinin renginde boyadım. Seni çok aradım. Ay telli kadın. Adının sol yanında var benim soyadım. Yufudan her seher öpene yolu uyadım. Dünyanı gözlerinin renginde boyadım. Seni çok aradım. Taşıyacağım parmağımda bir üzüm. Deniz olan gözlerinde koy üzüm. Parlayan göğüzüm. Bil ki kalbetime dattım o gün şerbetime. Seni gördüğümde değer kattın servetime. Sen emin o hekimsen ki derman oldun dertlerime. Sen emin o meleksen ki konak oldun cennetime. Bil ki kalbetime dattım o gün şerbetime. Seni gördüğümde değer kattın servetime. Sen emin o hekimsen. Beni sizleri gurultulu alkışlarıyla beybisi kalbimizi öz taht tacına yola salak. Allah hoşbeft dilesin inşallah. Şans xeyir olsun əziz qonaqlarımız. Hər birinizə salamlayırıq gözəl möhtəşəm sarayda. Nə gözəl gündür bugün. Bu gözəl günümüzdə Arif bəy və Reyana xanımın toy günü münasibətlə yığılmışıq. Bəli, bəyimizi, qəlimizi bir rəydən alqışlayaq əziz qonaqlarımız. Gürültülü alqışlar gəlsin. Çox xahiş edirəm. Ay bravo. Əlçanın əlləriniz, qollarınız var olsun. Bəli, bu bəyimizin, qəlimizin istəyidi. Biz də bu istəyə qoşularaq Azərbaycan Respublikasının dövlət himni altında şəhidlərimizin ruhi xatirinə bir dəqiqə sükut ayad edək. Zəhmət olmasa ayaq üstə duraq.
Allah şəhidlərimizə rəhmət eləsin, qazilərimizə can sağlığı versin. Bəliz qonaqlarımız, məclisimiz davam edir. Bu gözəl günümüzdə çox məmuniyyətlə hər bir işin axsaqqalı olduğu kimi bu gözəl məclisimizin də axsaqqalı var. Çox məmuniyyətlə Hakim əlimə söz vermək istəyirəm. Bu gözəl məclisimizi aşıq eləsin. Bəyimizə, qəlimimizə öz sözlərini söyləsin. Biz isə bir-birindən gözəl musiqilərimizdən sizlər üçün səsləndirək. Çox məmuniyyətlə Hakim əlim zəhmət olmasa buyursun bu gözəl musiqili meydanımıza. Axşamınız xeyir olsun. Marif bəyi Məlahət xanımı deyib, xoş günə təşrif buyuranlar. Hər birinizi ayrı-ayrılıqda xoş gördük. Xoş gördük bu gözəl məclisdə. Sizin icazənizlə bu məclisi şənləndirmək üçün, bizim qəlbimizdən, ürəyimizdən keçən sözləri ifadə eləmək üçün mən Turubqanın gözəl məclisinin aparıcısı, Alixan müəllimə həval eləyək. Sizin icazənizlə, buyurun. Çox sağ olun. Gözəl musiqilərimiz səslənəcək. Bəli, əyləşən qonaqlarımızı rəqsə dəvət edirik. Buyurun gözəl rəqs meydanımıza. Dünyay mübarək olsun, toy mübarək olsun. Ağız ürəkdən deyər, bu günü mübarək olsun. Dünyay mübarək olsun, toy mübarək olsun. Ağız ürəkdən deyər, bu günü mübarək olsun. Allah xoşbəxt eləsin bəyimizi, qəlbimizi. İnşallah bu gözəl günlə subaylərə qismət olsun. Valideynlərinə gözəl günlə verir. Ay, bravo, eşq olsun. Dəryada küşdüm dərdim, suyundan içdim dərdim. Güzəllərin içində sən istəyirdim dərdim. Dəryada küşdüm dərdim, suyundan içdim dərdim. Güzəllərin içində sən istəyirdim dərdim. Deyək bu bağlay olsun, bu toy mübarək olsun. Deyək mübarək olsun, bu toy mübarək olsun. Havuz rəydən deyək, oğulu qız deyək olsun. Ay, bravo, eşq olsun. Eşq olsun, bəyli musiq işlərimizə. Sanki işlər. Mən çox danışmıram, gülməlim səni xoşuna. Burdan sizin qafiyədə elçilərin üzülə. Doya kimi sən küsməsən, doydan sonra üzülə. Burdan sizin qafiyədə elçilərin üzülə. Doya kimi sən küsməsən, doydan sonra üzülə. Ay, bravo, eşq olsun dəli qonaqlarımıza. Yenə tovuz kimi sən, nə gözəl edəsən sən. Yenə tovuz kimi sən, nə gözəl edəsən sən. Bir vaxt köynəyini örtüm ağ örpəyinə. Bir vaxt köynəyini örtüm ağ örpəyinə. Valə sən süsən sən, nə gözəl edəsən sən. Valə sən süsən sən, nə gözəl edəsən sən. Üst olsun dəli qonaqlarımıza, ay bravo. Vay, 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 güzel, güzel. Bu gece toy gecesi, üzgünüm dostlarım. Tebrik edelim yine kohumları yaklarım. Bu gece toy gecesi, üzgünüm dostlarım. Tebrik edelim yine kohumları yaklarım. Koyan yusun el yana, oklar elemesin. Çalabir temiz sazla, ruhayı döndürmesin. Çalab çalab temiz sazla, ruhayı döndürmesin. İş dostum, ay bravo. Bak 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 güzel. Həm oğula, həm qıza, oynayan bir
olsun, həm oğla, həm qızası. Oynayaq deyək gülək, meydanı verək qızası. Oy gəlsin oynamama, oğlan dəsi qızdası. Oy gəlsin oynamama, oğlan dəsi qızdası. Çalın kendi sansa, ruhani dönərməsi. Çala, çala, kendi sansa, ruhani dönərməsi. Bay, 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 göz istedim, araz istedim, uz istedim. Yalan yalan göz istedim. Koy beni öldürsünler tenla. Koy beni öldürsünler tenla. Bir ala göz yan istedim. Bir ala göz yan istedim. Ama tenla ten koşa tenla. Yalan tenla ten koşa tenla. Çox sağ olun, əziz qonaqlarımız. Oynayan əlləriniz, qollarınız var olsun. Hər birinizə təşəkkürümüzü bildiririk. Gözəl musiqilərimiz gələcək bir neçə dəqiqədən sonra təbii ki. Bu gözəl günümüzü illərlə gözləyən çox məmnuniyyətlə valideynlərə söz vermək istəyirəm. Marif müəllim, Məlahət xanım, çox məmnuniyyətlə. Nüsrət müəllim, Sivya xanım. Qudalar, zəhmət olmasa buyursun bu gözəl məclisimizə. Öz rəy sözlərini söyləsin bəyimizə, gəlimizə, gözəl qonaqlarımıza. Biz də bir-birindən gözəl, möhtəşəm musiqilərimizdən sizlər üçün səsləndirək. Çox məmnuniyyətlə. Zəhmət olmasa buyuraq. Allah xoşbəxt diləsin. Buyurun mənim. Axşamınız xeyir, xoş gəlirsiniz qardaşlar. Müəyyən səbəblərə görə bu bizim qızımızın anası, atası gələ bilməyib. Onlar yaşayır Kırımda, ona görə gələ bilməyib bu vəziyyətə görə. Onların adından xoş gəlirsiniz deyirəm, çox sağ olun. Bəli, qudaların şərəfinə gözəl musiqimiz gələcək. Təxmin ki, Təxminə xanımın ifasında hər kəs rəqsə dəvət edirik. Buyurub rəqs meydanımızda rəqs edə bilərsiniz. Aşk olsun, bu yerdə nə deyək, xoş gəlmişsən, ay qudam, gəlişim oldu bayram. Xoş gəlmişsən, ay qudam, ay qudam, ay qudam. Gəlişinə çox şadam, ay qudam, ay qudam. Şad olmuşam bu axşam, ay qudam, ay qudam. Gəlişin oldu bayram, ay qudam, ay qudam. Sən evimizin bəzəysən, bəzəysən, ay qudam. Qudam, ay qudam, mehriban qudam, mənəsiz adam. Qudam, ay qudam, mehriban qudam, mənəsiz adam.
bravo. Çok sağ olun konuklarımız. Oynayan elleriniz, kullarınız var olsun. Bu güzel günümüzdə Ağbirçək nənələrimiz iştirak edir. Çox məmnuniyyətlə. Qənidə nənə və Pakizə nənə. Çox məmnuniyyətlə. Zəhmət olmasa buyursunlar bu gözəl musiqili meydanımıza. Bir Ağbirçək kimi gözəl bəyimizə, gəlimizə öz sözlərini söyləsin. Biz isə gözəl musiqilərimizdən sizlər üçün səsləndirək. Çox məmnuniyyətlə. Zəhmət olmasa buyursun. Qənidə nənə, Pakizə nənə. Hoş gelmişsin nereler. İnşallah bu güzel günden subaylara kısmet olsun. Buyurun. Atasına, anasına göz aydınlığı veririm. Allah mübarek eylesin. Gözü dolusu balalarından hoş gün görsün. Neyleyim necem demesin balası. Hoşbəxt olsun. Sağ olun. Allah mübarek eylesin. Allah mübarək eləsin, qoşa qarısınlar, oğullu qızda olsunlar, bircə yarısınlar, qarısınlar, atalarına, analarına, xeyirli evlatlardan eləsin. Allah hamımızın canınıza sağlıq versin, mübarək olsun. Çox sağ olun, nənələrin günün şərəfinə gözəl musiqini səslənəcək. Hər kəs səks meydanına dəvət edir. Buyurun, nənə. Al giyip yaşım bezen el nenem. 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 Altyazı M.K.